Putin'in kızı Kremlin'in yeni rehberi olabilir. Hürriyet TV sıfırda noktası istinadan haber verir ki, Rusyalı politolog Abbas Galyamov bu barədə telemarafonun efirində danışıb. O, Rusya Prezidenti Putin'in kızı Yekaterina Tixanova'nın onun yerine hazırlayabileceği ile bağlı məlumatlardan danışıb. Ekspertin fikrincə, diktatorun planları son dərəcə qeyri-müəyyəndir. Lakin onun büyük riske getdiyi artık aydındır. Politologun fikrincə, Ruslar bunu çok mənfi kabul edecekler. Hatta daha yaxşı vaxtlarda Putin'in reytingi yüksek olanda Rusların yarıdan çoxu bunu pis kabul ederdi. İndi Rusların Putin'in öz kızını Kremlin'e başçılık etmək fikrini qətiyyən dəstəkləməyən hissəsi daha da güclənib. Galyamov Putin'in planlarını göstərə biləcək iki səbəbi sadalayıb. Birincisi, yayda nədənsə onu təbliğ etməyə çalışmağa başladılar. İndiyə qədər o qədər də aktiv olmasa da, irəli çəkilmək üçün perspektivlərin olduğunu göstərən bir vəzifəyə təyin edildi. Rusiya sahibkarlarının əsas birliyində də o idxalın əvəzlənməsi komissiyasında əsas müzakirə mövzusu oldu. Sanksiyalara məruz qalan Rusiya iqtisadiyyatı üçün mövzu o zaman prinsipcə təbliğat mövzusu oldu, deyə politolog bildirib. Onlar Tixovanı televiziyada göstərə və Ruslara onun güya iqtisadiyyatı xilas etdiyini ruhlandıra biləcəklər. Galyamov hesab edir ki, bu açıq aydın bir səbəbdən edilir. İkinci səbəb, Putin şübhəsiz ki, özünü dövrümüzün ən böyük siyasətçisi hesab edir. O, mart ayında Türkmenistanda atanın hakimiyyəti oğluna necə təhvil verməsini seyr edir. O, Əliyevlərin və başqalarının bunu necə etdiklərini xatırlayıb. Onun mütləq belə bir fikri olub. Əgər onlar bacarıbsa, yaxşı, mən ən böyük strateq niyə bunu etməyim, deyə ekspert əlavə edib. Bununla belə Galyamov qeyd edib ki, Putin çox gizli insandır və üzdə olanların hamısı doğru olmaya bilər. O, qəsdən Rusları çaşdırmaq və tamamilə gözlənilməz bir şeyə hazırlaşmaq üçün onların arasında müxtəlif fikirlər yaya bilər. Əziz izləyicilər, son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib, kanalımıza abunə olub, bildiriş zıngırovuna tıklamağınızı xahiş edirik.